Salam, əziz vətəndaşlar, dəyərli dostlar, hörmətli xanımlar və bəyələr. Harda bildiyiniz kimi, DTX-ın sabiq həmkarları Nəzəkat Məmmədova dövlət tərkibkəslik xidmətində mövcud noksanlar, eybəcərliklər, haqsızlıqlar, qanunsuzluqlar və əxlaqsızlıqlarla bağlı müsahibə verib, bu barədə ictimaiyyəti məlumatlandırıb. Bundan sonra Nəzəkat xanımə qarşı mənə bir terror başdı. Ona görə mən bildirirəm ki, bu barədə dərhal sizə xəbər verəm. Dünən axşam Nəzəqat xanımdan aldığım mesajları olduğu kimi sizə təqdim edirəm. Nəzəqat xanım yazır: "Sabahınız xeyir olsun. Təşəkkür edirəm. Minnətdaram. Bu məsələ çıxandan yuxu yata bilmirəm. Övladımın həyatını görən narahatam. Qorxuram ki, ona nəsə edərlər. Yaxud da beynimə qan sızar." şəhər tək baxımsız qalar. Hər axşam Allah'a dua edirəm ki, səhər gözlərimi açıb bilim. Mən o gərgin döy yaşayıram həyatımda. Mənim dediyim faktları araşdırmaq, təsdiq yığu təqdim etmək əvəzinə durub mənim beş il əvvəl şəxsi həyatımda baş verən hadisələri dramatikləşdirib yalan böhdən duru təqdim hazırlayıblar öz aləmlərində. Tamamilə zəfəngiyaddan ibarət. Aylar sadədə texanın peşənnalardan ibarət rəhəsat qorumu. Onun da başında deputat Arzu Nağiyev dayanır. Həmin qurumun kiməsə xoş gəlmək, paket almaq, kimlər isə ora işdə düzəltmək və s. halə qanunsuz işlər üçün bu cür mənəviyyətdən uzaq bəyanat veriblər. Kimsə düşünə bilər ki, bəlkə Nağiyev öz tərəfindən bunu edib, ötəşə büsü diqqəti yeyn belə deyil. Oradakı bəzi məsələlər mənim şəxsi həyatımla bağlı məsələlər və s. İttihada olan şəxsin məlumatlar əsasında hazırlanıb. Sadəcə şəxsin məlumatları özlərindən sərf edən şəkildə dəyişib təqdim ediblər. Mən ilk dəvət çıxışı 2-ci dəfə sonra Quranın adından bir nəfər mənimlə görüşdü və o çıxışların mənə heç nə qazandırmadığını bildirdi. Mən də bildirdim ki, heç nə itmirəm də. Əvəzində heç olmasa bildiyim həqiqətlərə demiş oluram. Ədalətsiliyə qarşı mübarizəyə öz təyəfəmi vermiş oluram. Həmin şəxs də da mənim danışacağım təqdirdə mənim üçün yaxşı olmayacağını bildirdi. Dostlar, fikir verin. Azərbaycan qadınının haqqı dediyinə görə dövlət təhlükəsizliyi ilə məşğul olan adamlar təhdid eləyirlər. Məni təhdid ediblər. Mən hər an öldürüləcəyim təhlükəni görürəm. Mən hər an öldürüləcəyim təhlükəni görürəm. Özümün və övladımın həyatına görə çox narahatam. Bizə qarşı təxribat törətməyə çalışıb təqsiri düşən Erməni hərbiçiə detxada münasibət mənim münasibətindən yaxşıdır gördüyümüz kimi. Azyaşlı övladımın yanında mənə təhdid edən, kiçik azyaşlı övladı olan ananı incitmək, həyatını çətinləşdirmək mənəvi yəsarlığın son həddidir. Bu nədənlerin nə zaman salla qarşısında cavab verəcəyinə inanıram. Bu insanlar imansız, vicdan və ləyaqət hissindən məhrum olmuş şəxslərdir. Sadəcə mən Onların yaratdığı saхта qanunsuz düzənin mahiyyətini öz çıxışlarımla ifşa etmişəm. Buna görə də utanmadan, həyasızcasına mənə qarşı agent saytlarda kampaniya aparırlar. Diqqətin fikirlərsən və tanınlar ifaliyə baxın. Mənə qarşı agent saytlarda. Deməli bu ölkədə <laughs> tək adamlar yox, həm də saytlar, bloqerlər, televiziyalar agentliklə məşğuldurlar. Halbuki həmin şəxslərin özlərinin şəxsi həyatı o qədər zibilik içərisindədir ki, iflahət hi verir. Öz agentləri vasitəsilə məni təhdid edir, zərciklər etdirir, Quranın adını çəkməməyim üçün təzyiq göstərməyə çalışırlar. Artıq səhətdə problemlər yaranıb. Qorxuram ki, insult olunum. Özümü çox pis edirəm. Allah şahittir. Bütün bunlardan bir neçə günləyə uzaq olmaq üçün məcbur olub rayona getmişəm. Yəni ki, mənim dediyim məsələləri araşdırmaq, onlara sərf etmək üçün danışarış susdurmaq onlar üçün ən asan yoldur. Çünki zorbalığa, şantaja yalanı öyraşıblar. Amma mən bir insan, bir vətəndaş kimi susmadım. Haq sözümü dedim və inanıram ki, bu dünyada həqiqət gec yə ya tez qalib gələcəktir. Bu nedənlər də vicdanları olmasa da nə baxsə qanun qarşısında cavab verəcəklər. Hörmətli Uğurban bəy, Haqiqətində olduğunuz üçün sizə minnətdaram. Allah razı olsun. Çox sağ olun, var olun. Bu işlərdən birini təşkil edən General Sultan Fərzeliyftir. Əslən laçından olan bu adam öz işğalda olan torpaqlarımızı azad etmək üçün çalışmaq qəvəsinə ömrünü bir qadınla mübarizə ərs edəcək qədər rəzildir. Başasının üstündə Quranla Tövrat qoyan, dini imanı pul və vəzifə olan Belə mənəvi yasadlar bu işi təşkil edir. Kədədim cuba adamı mənə axlaqsız münasibətlərinə görə mənim olan münasibətim çox mənfidir. Sonra da nəzərgər Məmmədova yazır. Onlar qorxur ki, mən çox şey bilirəm, çox şey danışa bilərəm. Ona görə də məni müxtəlif təcrid vasitələri ilə susdurmağa çalışırlar hətta bu dünyada bəzən ədalətdən qaşmaq olar. Bu dünyada nazir-general paqonları altında gizlənib mincür saxtakarlığa, vicdansızlığa yol vermək olar. Amma o dünyada Allahın qarşısında bir gün hər kəs öz etdiyi əməllərin mütləq cavabını verəcəkdir. Mən buna inanıram. Sizinləyisizdə isə danışacağıq, inşallah. Adlarla, faktlarla. Allah'a əmanət olun. Həşəmatənlərə dəyər dostlar. Mən xalqımıza müraciət edirəm. Bir xalq olaraq, bir nəfər kimi Nəzaket Məmmədovun müdafiəsindən qalxmalıyıq. Onu müdafiə etməliyik və dövlət tərkibində xidmətimizdə mövcud olan o qanunsuzluq, başnalıq, əxlaqsızlıq məsələlərinin sonu qoymaq üçün dövlətə bu günləri rəhbərlik edənlərdən tələb etməliyik ki, Nəzaket Məmmədovun dedikləri onun iştiraki ilə yoxlanılsın və baş verənlərə hüquqi qiymət versin. Paylaşın, kanalımıza abunə olun və bu videonu mütləq daha çox paylaşın ki, daha çox insan ölkəmizdəki vəziyyətdən xəbərdar olsun. Təşəkkürlər.